Çox hörmətli Si Cinpin müəllim. Məni peşinə dəvət etdiyin üçün çox sağ ol. Sən hələ də görüm Xiaomi telefonlarının istehsalı nətər gedir. Babatdır, şükür. Bilirsən də, bizi Azərbaycandan xeyli adam izləyəcək. Sən də görək, Bakıda Xiaomi almaq ya da maraqlanmaq istəyənlər hara yaxınlaşa bilər? Nizami Mall 2-ci mərtəbə bir telekom mağazasından. Bu laf reklam oldu ya. Düz deyirsən, sən öz zibilə keçmişik, ha. Şəhriyar Nadir reklam eləyib pul qazanır deyə bu asır reklam mətinlərini yazıb bizə səsləndirir. Ara yerdə sənin kimi, mənim kimi namuslu kommunist ölkə başçılarına burcu kapitalist damğası vuracaqlar. Dinmirəm, danışmıram, lap ağını çıxarıb. Nəsə, bunu boş ver, sən də görün bacın nətədir. Nə? Heç zat deyirəm, hidrometrologiya xidməti sabaha yağış deyib. Qatıqlama.